Salam. Siyasi alış-verişinə baxırsınız. Bugünkü qonağımız Milli Məclisin deputatı hörmətli Elman Nəsirovdur. Elman bəy, xoş gördük. Xoş gördük. Dəvətə görə təşəkkür Təşəkkür edirəm dəvətinizi qəbul etdiyinizə görə. Elman bəy, bilirsiniz, Azərsel tarif planlarını artırır və bu da müəyyən narazılıqlara gətirib çıxartdı. Yəni biz bilirik ki, məsələn, MDB ölkələrində tariflər, internet paketləri Azərbaycanla ucuz. Amma Azərbaycan bu sahədə ciddi şəkildə bahalıqlar var. Azərsel bu siyasəti nə hesablanır? Bəli, sizin qaldırdığınız məsələdən mənim də xəbərim var. Və həm də mən elə Azərselin istifadəçisiyəm. Və bu nöqteyi nəzərdən atılmış Azərselin atdığı addım təbii ki, mənim də maraqlarıma ziddir. Amma söhbət bizim şəxsi fərdi maraqlarımızdan getmir. Bu söhbət ondan gedir ki, Azərsel həm də öz istifadəçi sayına görə məncə lider olan bir xidmətə sahibdir. Buna görə də adətən biz görürük ki, bu və digər deməli, xidməti həyata keçirən Azərsel kimi qurumlar adətən elə addımlar atırlar ki, nəticə itibarilə o rəqabət mühitində mövqelərini gücləndirsin. Məntiqlə, sadə məntiqlə yanaşanda Azərselin atdığı bu addım nəticə itibarilə bu abunəçilərin maraqlarına ziddir və onların büdcəsinə mənfi təsir göstərir. Və belə olan vəziyyətdə bunun çox xüsusi bir ağıl, dərrakə sahibi olmaq lazım deyil. Analoji vəziyyətdə Azərselin istifadəçisi olan insan alternativ variantlar seçə bilər və digər Bakseldir və digər deməli bizim digər müvafiq qurumların fəaliyyətindən istifadə edə bilər. Buna görə mən bilmirəm burada hansı məntiqə söykəniblər. Adətən elə addımlar atırlar ki, nəticə itibarilə istifadəçilərin, abonentlərin sayı artsın. Addımlar belə olur. Amma bu halda isə bir tamamilə fərqli mövqeyini gördük. Onda Azərsel doğrudan mı düşünür ki, o elə bir son dərəcə elə bir ciddi insaatçı mövqeyə malikdir ki, bu və digər abunəçinin marağının ziddini olan addım belə nəticə itibarilə onun istifadəçilərinin sayına təsir göstərməyəcək kimi sanki bir inam var. Amma bu yanlış yanaşmadır. Mən şəxsən bunun əleyhinəyəm. Hesab edirəm ki, istənilən atılan addım nəticə itibarilə istifadəçinin, abunəçinin maraqlarına xidmət göstərməlidir və xüsusilə rəqabət mühiti fonunda bu olduqca zəruridir. Yəni Azərbaycanda Azərseldən başqa bir digər qurum fəaliyyət göstərməsəydi, analoji qurum fəaliyyət göstərməsəydi, bunu haradasa bunun motivlərini başa düşmək olardı. Amma məntiqlə baxanda axı belə olan vəziyyətdə bazarda təksən deyilsən. Aydındır, bilirsiniz, inhisarçılıqdan danışdıq Elman müəllim. Parlamentdə rəqabət qanunda məcəlləsi qəbul olunmasına baxmayaraq, yenə də bu istiqamətdə nəsə qanunda işləş bir vəziyyət görmürük. Yəni də inhisarçılıq müxtəlif sahələrdə qalmaqdadır. İnhisarçılıq kənd təsərrüfatında da geniş sahəni tutur. Məsələn, bu günləri meyvə-tərəvəz fəslidir, amma kəndçi öz meyvə-tərəvəzini bazara çıxarda bilmir, qiymətlər bahadır. Nə inhisarçılıq aradan qaldırır? Bu məsələdə hakim partiya nümayəndəsi kimi sizin mövqeyiniz var. Əslində parlament çox gözəl qanunlar qəbul edir. Bəli. Və o qanunlar çox mütərəqqi qanunlardır. O qanunların böyük bir əksəriyyəti cənab prezident imzası ilə parlamentə daxil olur. Və o qanunların qəbulu nəticə itibarilə Azərbaycan vətəndaşına xidmət edir, onun sosial rifahı ilə bağlıdır, onun təhlükəsindən bağlı məsələlərdir və inkişafına xidmət edən qanunlardır. Bizdə bir çox hallarda deməli qanunla bağlı problem o zaman yaranır ki, onun icrasında axsamalar var. İcrası, hətta məsələn məhkəmələrlə bağlı şikayətlər gəlir. Prinsip etibarilə məhkəmə ədalətli qərar qəbul edib. Ancaq qərarın icrası, icra mexanizmi sanki yoxdur. İcraçılar öz işini yerinə yetirmirlər, bu və digər deməli burada səbəblər gətirirlər, obyektiv, subyektiv səbəblər, amma vətəndaşı bir sual maraqlandır. Məhkəmə qərar qəbul edib, bu niyə icra olunmur? Burada heç bir əsaslandırmalar qəbul edilmir. Ona görə də bax bu inhisarçılıq məsələsidir, kölgə iqtisadiyyatla bağlı məsələlər və eyni zamanda rüşvət, korrupsiyadır, bütün bu məsələlər, bütün negativ hallara qarşı ölkə prezidenti Cənab İlham Əliyev sözün həqiqi mənasında müharibə elan edir. Və bu istiqamətdə xeyli irəliləyişlər var. Həm həbs cəza qəti deməli imkanı seçilir, həbs qəti imkanı tədbiri seçilir. Eyni zamanda maarifləndirmə işləri gedir. Bütün variantlardan istifadə edilir ki, insanlar qanun çərçivəsində fəaliyyəti öyrəşsinlər. Amma nə edəsən ki, hətta bəzən adamın ağlına gəlir ki,
görünür islah olmaz adamlar da var. Hətta bir məşhur deyim var, o mənim xoşuma gəlir. Deyir, bir həqiqət var. O həqiqət ondan ibarətdir ki, tarixin əsas dərsi odur ki, sözə baxın, tarixin ən böyük dərsi odur ki, ondan heç kim dərs almır. Və nəticə etibarilə də kimlərsə həbs olunur, analoji yol seçən insanlar var. Dərs almır ki, onun kimi addım atan indi həbsxanadadır. Hesab edir ki, ondan keçəcək, ona dəxli yoxdur. Bu düşüncə hesab edirəm ki, həmin insanlar məhvini aparır. Bu günlərdə kimlər insafsız yolunu seçir, kimlər rüşvət və korrupsiya yolunu seçir və hesab edir ki, o təhlükəsiz qalacaq, o qanunun fövqündə ola bilər, yanlış yollardır. Cənab Prezidentin qətiyyətli, prinsipial mövqeyi var və bir gün həmin insanlar cəzasını tapırlar. Amma yetər ki, vaxtında bunu dərk etsinlər, düzgün yola qayıtsınlar və seçim edə bilsinlər, düzgün seçim edə bilsinlər. Məsələn, şəhərin mərkəzində bir kafedə yerləşirsən, çay içmək istəyirsən, sənə bir çayını gətirir, yanında ləpərcil, bəzi şirniyyatlar gətirir və axırda deyir ki, 50 manat pul istəyir. Və baxırsan ki, stulların çoxu boşdur. Şəhərin başqa bir yerində gelsən, bağda otursan, adları çəkmən, reklam olmasın, 2 manata, 5 manata baxırsan ki, insanlar növbəyə dayanıblar ki, bu stul boşalsın, sonra əyləşsin. Fikirləyirsiniz, demə hansı daha çox qazanır? Həmin o 5 manata verən daha çox qazanır. Yəni, eyni məntiqi nazirəsilə təklif edirəm ki, elə addımlar atın ki, ucuz olsun və nəticədə sizin fəaliyyətinizdən daha çox insan istifadə edəsin. Onlar hansı məntiqi ilə bunu düşünürlər, mən bilmirəm, amma hər halda Azərbaycan vətəndaşının narazılığına bu Azərbaycan vətəndaşının dövlətə inamını da müəyyən qədər sarsıda bilir. Bunları bu sarsıda bilir deməzdim, çünki Azərbaycan vətəndaşının dövlətə, dövlətçiliyə bağlılığı Cənab Prezidentin siyasətində çox böyük üst rəğbəti bəlli həqiqətdir. Onu heç bir belə addımlar sarsıda bilməz. Əgər sarsılsa, heç o sevgi, o bağlantı heç güclü deyilmiş. Halbuki son dərəcə güclüdür. Prezident var, ətrafında özü müzəffər prezident və ətrafında bir yumruq kimi birləşmiş, dəmir yumruğa çevrilmiş xalqımız var. Bakıda indi avtomobili idarə eləmək çox çətindir. Bunu bilirsiniz. Cərmələr, ayına yeni bir cərbə meydançaları yaradır. Adi düşürsən, aptekə 2 manat dərman alırsan, gəlirsən, görürsən ki, 30 manat, 40 manat parkaya görə cərmələnirsən. Bəs bu qədər deyilir. Bəs bunun yolu, parlamentdə bununla bağlı hər hansı bir qanun qəbul edilməsinə ehtiyac varmı? Bu məsələlər niyə xalq ayna ilə mənim özümdə danışıqlarım olur. Özüm də telefon zəng etmişəm. Sizin dediyiniz problem mənim də başıma gəlir. Biz də gündəlik bu proseslərin iştirakçılarıyıq və s. Onların da bir sözündə bir məntiq var. Məsələn, mənə telefonda deyirlər ki, cəmisi bir neçə saniyə lazımdır ki, o parklandırma prosesində o əlində telefonla qeydiyyatdan keçmək. Sadəcə bir neçə saniyə vaxt sərf etmək lazımdır ki, o qeydiyyata düşsün və onun adına cərimə gəlməsin. Maşını saxlayırlar, o mənə deyilən deyirəm. Maşını saxlayırlar, gedir dediyiniz kimi aptekə. Bu aptekdə qaçaqaç deyil ki, sən aptekə 5 dəqiqə tez al həmin dərmanı, 5 dəqiqə gec al. Fərq etməyəcək sənə. Onsuz da dərman varsa var, yoxsa yoxdur. Amma bir dəqiqədən də az vaxt sərf eləyib, parklanmanla bağlı qeydiyyata düşsən və bizim suallarımızın qarşılığında deyirlər ki, həm də bu mədəniyyəti yiyələnmək lazımdır, bu mədəniyyətə. Məsələn, yaşayış yerlərinə evi tikir, ora suyu, işığı, sayğacı qoyması üçün qurumlar çox fantasi məbləğ tələb edirlər. Bunun bir yolu yoxdur. Həm kənd yerlərdə, həm şəhər yerlərdə. Amma belə bir problem var, ciddi şəkildə bununla da bağlı müraciətlər olunur. Bu məsələlərlə bağlı bizə də müraciətlər gəlir və biz də aidiyyəti üzrə göndəririk və çox zaman belə cavablar gəlir ki, onlar sənədləşdirmə olmadan öz başına gedib bu fikirləri eləyiblər və öz başına fikir etmək də çox qəliz məsələdir. Deməli, kimlərsə müvafiq qurumlar vaxtında onun qarşısını almalı idi. İndi nə qədər sənədsiz evlər var ölkəmizdə. Və bu nöqtəyinizdən sənədin yoxdur və burada hətta bir paradoksal vəziyyət olur. Tutaq ki, Azərişığın onunla bağlı kodları var, verir. Tutaq ki, Azərqaz bunu verməyib. Beləncə anlaşılmaz. Və vermirlərsə gedək heç bilmirlər. Verirlərsə bu hamısı verir. Natamam yarımçı ola bilməzlər. Burada bizi narahat edən məsələlərdən biridir. Biz bunu tez-tez qaldırırıq həm mətbuatda, həm də belə müzakirələr keçirdiyində. Hesab edirik ki, bəli, buna tezliklə bir əncam gəlməlidir və xeyli bu istiqamətdə. Bax, mənə bugün Sumqayıtdan bununla bağlı məktub gəldi, Sumqayıtdan. Və orada yeni məhəllədir, orada evlər var
və problem odur ki, müəyyən qurumlar ona kodlar yazılır, kod verilir. Bəli. Bizə istifadə ilə bağlı, müəyyən qurumlar isə bunu indiyə kimi vermirlər, bizi get-gələ salıblar. Belə bir vəziyyətdir və bizdən kömək istəyirlər. Və sizin evinizdən də biz müvafiq qurumlara müraciət edirik ki, belə halların qarşısını alınması üçün müvafiq, yəni icra edici addımlar atılsın. Ki, bunun hüquqi baxımdan tənzimlənməsinin yolları tapılsın və bu, adda-budda, fərdi şəkildə həllini tapan məsələ deyil. Analoji vəziyyətdə olan adamların məsələsi bir dəfəlik həllini tapmalıdır. Elman müəllim, sənədlərlə bağlı, sənədlər artıq 5-ci ilə keçib bağlıdır. Bunu yaxın perspektivdə, yaxın zamanlarda açılması mümkün ola bilərmi? Bu da müəyyən bir bilirsiniz. Bilirsiniz ki, bu, bizdə deməli bu pandemiya ilə bağlı. Komendant saati ifadəsi düz gəlmir. Bizdə bu pandemiya ilə bağlı ki, o müddətlər müəyyən edildi, pandemiya dövrü ilə bağlı, o məhdudiyyətlər və sərhədlərlə bağlı bu iyun ayının 1-nə qədər uzadılmışdı. İyun ayının 1-dən sonra da iki variant var. Yəni növbəti müddət uzadılacaq, ya da ki, bu məsələ daha əsas varmı? Və bunun əsas daha çox pandemiya yox, təhlükəsizlik məsələlərlə əlaqələndirir, təhlükəsizlik məsələlərlə bağlı. Məndə olan məlumata görə hələlik uzadılma ilə bağlı bir xəbər yoxdur. Bir xəbər yoxdur, çünki iyun ayının 1-dən o məsələnin bir qayıdış və uzadılmasına bağlı qərar qəbul edilə bilərdi. Əgər qərar qəbul edilməyibsə, belə çıxır ki, onda quru sərhədlərin açılması ilə bağlı müsbət proseslər getməkdədir. Sənədlərlə bağlı danışdıq. Elman müəllim, bilirsiniz, Ermənistanla Azərbaycan arasında danışıqlar gedir, sülh danışıqları. Amma Azərbaycan siyasi iradəsi ortaya qoyur ki, sülh sazişi bağlayaq. Amma Ermənistan tərəfi manipulyasiya edir. Ermənistan sülhü nəyə uzadır, nəyə arxalanır? Məsələn, mənim bu subyektiv fikrimdir. Bunu mən partiya mənsubiyyə baxımından söyləmirəm. Bəli. Mən bunu deputat kimi söyləmirəm. Mən bunu söyləyirəm bir tədqiqatçı kimi. Öz analizlərimin, fərdi analizlərimin nəticəsi kimi söyləyirəm. 2025-ci il deyərsən Ermənistan-Azərbaycan sülh müqaviləsi baxımından, imzalanması baxımından itirilmiş il kimi tarixə düşə bilər. O səbəbdən ki, burada iki versiya var. Birincisi, Azərbaycanın dəyişməz mövqeyi var. Cənab Prezidentin hər zaman səsləndir. Bizim iki şərtimiz var. Bir, Azərbaycan qarşı ərazi iddialarına Ermənistan imtina etməlidir və bunun konstitusiyasını dəyişiklik etməlidir və yeni konstitusiyasını qəbul etsin. Axır ki, ərazi iddiası olmasın. İkincisi, ATƏT Minsk qrupu buraxılmalı. O, de facto yoxdur, de jure də bunu etməyə lazımdır. Bizim tələblərimiz budur. Onda hipotetik baxımdan belə vəziyyət yaranır. Ya gələ Azərbaycan şərtlərindən geri çəkilsin ki, 2025-ci ildə sülh müqaviləsini imzalansın. Çünki Ermənistan başlanğıcı da artıq zaman və hətta yerin axtardıqlarını söyləyir. İstənilən vaxt hazır və istənilən yerdə hazır. Belə bir ifadələr səsləndirirlər. Amma Azərbaycanın dediyim kimi, bu 2025-ci olması üçün məntiqi baxsaq, nəzər baxımından qiymət versə, deyəsə ki, Azərbaycan geri çəkilməlidir. Geri çəkilə bilərmi? Bu qeyri-mümkündür. Bu mümkünsüz olan məsələdir. Azərbaycan dövləti, onun ali siyasi rəhbəri və şəxsən bizim Müzəffər Prezidentimizin prinsipial, qətiyyətli, dəyişməz mövqeyi var. Şərtlərimiz icra olunsun, yeni şərait yaransın və sülh müqaviləsinin bazı prinsiplərini biz yazmışıq. Mətnini də biz hazırlamışıq, 12 dəfədə təkliflə mübadiləsi eləmişik. Biz hazır sülhə, ancaq bu şərtlər yerinə yetirilməlidir. Deməli, 2025-ci ildə bunun əlamətləri yoxdur. Çünki konstitusiya islahatları və referendumun bu istiqamətdə keçirilməsi ən tezi 2026-cı il mayındadır. Yəni, parlament seçkilərinin Ermənistanda eyni gündə və yaxud da ki, ən gezi 2027-ci ildədir. Və əgər 2025-ci ildə nə referendum olmursa və deyilən məsələlərə baxılmırsa, deməli 2025-ci ildə nə olmalı? Deməli, heç bir 2026-cı ildə də alınmalı. 2026-cı ildə isə may ayında seçkilər və referendum olsa, may ayında seçkilər olacağı labir görünür. Amma həm də referendum keçirilsə, belə olan vəziyyətdə maydan sonra, yəni iyun ayından başlayaraq hardasa sülh müqaviləsi imzalanmasına var, yeni şərait yarana bilər. Və yaxud da ki, 2027-ci il. Bunun çünki Paşinyan ən azı 2027-ci il şairəsi deyil. 2027-ci ilə qədər Nikol Paşinyanın hakimiyyətdə qalmaq şansı varmı? Bir də, axı, bunlar güclü şəkildə ordunu gücləndirirlər, silahlarla alırlar. Rusiyada bilirsiniz ki, artıq Ermənistana müəyyən dəstək verəcəyini də qeyd edir. Revanşistləri orada dirildir. Hətta Nikol Paşinyana Sergey Lavrov dedi ki, biz Ermənistan təhlükəsində təminat verə bilərik. Ermənistan 2027-ci ilə kimi hərbi təxribatlara gedə bilərmi ki, danışıqlar masasında müəyyən üstünlük əldə etsin? Danışıqlar masasında Azərbaycanla üzərində üstünlük əldə etmə bu
utopiyadır, bu illüziyadır, bu xülyat. Niyə görə bunu mən söyləyirəm? Mən faktlara söyləyəm, danışıram. Biz 2020-ci ilin noyabr ayında Ermənistan'a diz çöktürdük, tarixi zəfər imza atdıq. Və o zamanları Azərbaycanın hərbi büdcəsi 1,9 milyard dollar idi. 1,9. Və üstündən 4 il yarım, 5 il yaxın vaxt keçir və bizim 2025-ci ilin hərbi büdcəmiz təşkil edir, dollar ekvivalentində söyləyirəm, 5 milyard dollar. İndi özünüz baxın. 1,9 milyardla biz Ermənistana darmadağın eləmişik, bugün o 5 milyard. Ermənistanın bu günləri hərbi büdcəsi 70% artırandan sonra maksimum həddə çatıb. 1,7-dir. Yəni bizim 5 il bundan qabaqki səviyyəmiz hələ gəlib çatmır. Biz də yerimizdə saymayıb bunu 5 milyarda çatmışıq. Manatla desək 8,4 milyard manat. Və belə olan vəziyyətdə gəlib o qədər ağlını itirəsən ki, Azərbaycandan hərbi yolla nəyisə əldə etmək xəyalına düşəsən. Bu absurddur. Bir də bizim gücümüz odur ki, bizdə səfərdə olmuş cəmiyyət var. Biz vətəndaş müharibəsinə, vətəndaş həmrəyliyinə qədər böyük yol keçmişik. Sabitliyimiz var, vahid cəmiyyət var, hakimiyyət birliyi var, xalq hakimiyyət birliyi var, xalq öz prezidenti ətrafında birləşib. Eyni şey Ermənistanda yox. Ermənistan parçalanmış cəmiyyətdir. Səfərdə olmuş cəmiyyətin adını çəkməyə belə dəyməz. Vətəndaş həmrəyliyi yoxdur, cəmiyyət iki qütbləşmə var. Kimi revanşistlərdir, kimi müharibə istəyənlər və istəməyənlərdir. Bir-birinə qarşı müharibə vəziyyəti bizim yəni 90-cı illərin əvvəli. Bu vəziyyətdə Azərbaycanla müharibə yolunu seçmək, bu hesab edirəm ki, özünə qəsdin, suisid deyirlər də, siyasi suisid, özünə qəsd. Yəni bunu düşünmək bu qədər çətindir və biraz da yumorla desək, Paşinyanın o hakimiyyətə gələnə ki, məşhur bir kepkası vardı. Baş nazırı var ki, o kepkanı geyir. O Bakılı papaqlı da məşhur. Kepkasının başına geymirin həmin kepkanı. İndi bəlkə də indi zamanı kərdinə bir o kepkanı qarşısına qoyub bir düşünsün ki, Azərbaycanla hansı ki, sağında, solunda NATO ikinci güc olan Türkiyə, müsəlman dünyası yeganə nüvə dövləti olan Pakistan dayanır, özdəki regional liderdir və böyük bir gücə potensiala malikdir. Və belə bir dövlətlə necə deyək, hər birində danışmaq, bu siyasi avanturdur, bəllidir. Amma eyni zamanda siyasi suisiddir, bunu da indidən söyləmək mümkün. Bernard Shaw ilə, məşhur bu Şotland yazısı ilə Winston Churchill dost oldular, ikisi də böyük tarix şəxsiyyətlərdir. Bernard Shaw məktub dəvətnamə göndərir Winston Churchillə. Deyir ki, sizi, əziz dostum Winston Churchill, sizi əsərimin premyerasına dəvət edirəm. Əgər varsa, dostunuz da gətirin. Əgər varsa, dostunuz da gətirin. Churchill oxuyandan sonra görür ki, buna bir necə deyərlər, işarə verir. Əgər dostunuz varsa, bu nə deməkdir? Bu da cavabında deyir ki, əzizim Bernard, işlərimin çoxluğu ucbatından sənin premyerana gələ bilmirəm. İkinci tamaşası olsa gəlirəm, əgər o da olsam. Yəni ikinci tamaşası, yəni birincidən premyeradan almışsa ola bilər, yəni ikinciyə ehtiyac olmaya bilər. Bu nöqteyi nəzərdən hələ Paşinyan deyir 2026-cı hələ bir görək seçkilərdə necə olacaq, qalib gəlmə şansı, gəlməmə şansı, bu kimi məsələlər var. Əsas odur ki, 2025-ci ildə sülh müqaviləsi imzalanması üçün Ermənistanın tutduğu o qeyri-konstitutiv mövqe ucbatından real əsaslar görünmür. Aydındır. Təşəkkür edirəm Elman bəy. Siyasi baxış verilişinə baxdınız. Bugünkü qonağımız Milli Məclisin deputatı hörmətli Elman Nəsiboğlu. Sağ olun.